İcbari tibbi sığorta məsələsi Azərbaycanda uzun illərdir aktualdır. Qanun hələ 1999-cu ildə qəbul edilsə də, hələ ölkədə tətbiqini tapmayıb. Təbii ki, müxtəlif səbəblər üzündən. Amma 2020-ci il deyilənlərə görə fərqli olacaq və biz icbari tibbi sığortanın faydasını görəcəyik. İcbari tibbi sığortanın tətbiqi bildiyiniz kimi 20-ci il üçün nəzərdə tutulub və 19-cu il icbari tibbi sığorta sisteminə hazırlıq ilidir. Və bu hazırlıqla əlaqədar hal-hazırda İcbari Tibbi Sığorta Agentliyi bir tədbirlər planı hazırlayıb və həmin tədbirlər planı çərçivəsində çox böyük rol yeri tibb müəssisələri ilə iş tutur və tibb müəssisələrinin İcbari Tibbi Sığorta sisteminə keçidi komponenti tutur. Və bu komponentlə əlaqədar biz artıq bir neçə dəfə Respublikada fəaliyyət göstərən tibb müəssisələrinin rəhbərləri ilə görüşmüşük. Sonuncu görüşümüzdə biz xəstəxanalarda qeydiyyat sisteminin qurulması, elektron qeydiyyat sistemlərinin tətbiqi və xəstəxana bilavasitə özü bu proseslərdə nə etməlidir? Biz tərəfdən hansı dəstək göstəriləcək? Bax, bu məqamların hamısı bu görüşlər çərçivəsində xəstəxana rəhbərlərinə bildirilir. Tibbi sığorta haqqında qanuna dəyişikliyə əsasən xidmətlər zərfi iki hissədən ibarət olacaq və baza hissə və əlavə hissə. Baza hissə ilkin səhiyyə xidməti və təcili təxirə salınmaz tibbi yardım xidmətini özündə birləşdirir və bütün vətəndaşlar üçün bu xidmətlər əlçatan olacaq, tam əlçatan olacaq. Əlavə hissə üzərində hal-hazırda intensiv iş gedir və əlavə hissə digər tibbi yardım, yəni həm ambulator, ixtisaslı ambulator tibbi yardım, həm stasionar yardım, həm yüksək texnoloji müdaxilələr tələb edən yardımların, yəni xidmətlərin sayı, həcmi, göstərilmə şərtləri özündə birləşdirən belə bir sənədlər toplusudur ki, hal-hazırda o sənədlər toplusu üzərində çox intensiv iş gedir və yaxın müddətdə öz rəsmi təsdiqini tapandan sonra xidmətlər zərfi təbii ki, geniş ictimaiyyət üçün də bu açıqlanacaq. Bu dəyişikliklərə əsasən icbari tibbi sığorta fondu yaradılacaq və tibb müəssisələrində keyfiyyət standartı tətbiq olunacaq. Əsas məqsəd tibbi xidmətlərin keyfiyyətini beynəlxalq standartlara uyğunlaşdırmaqdır. 2020-ci il üçün 20 keyfiyyət standartı, sonrakı illərdə isə bunların sayının artırılaraq 200-ə çatdırılması nəzərdə tutulur. Layihədə xidmətlər zərfinin baza hissəsinin sığorta məbləği adam başına təqvim ilində 29 manat müəyyən edilib. Bu vəsait dövlət büdcəsi hesabına ödəniləcək. Bu vəsait bütün vətəndaşlara sığortalı olub olmamasından asılı olmayaraq ilkin səhiyyə xidmətləri və təcili təxirə salınmaz tibbi yardım xidmətləri əldə etmək imkanı verəcək. Xidmətlər zərfinin əlavə hissəsi muzlu əməklə məşğul olan şəxslər üçün əmək haqqının 4% sığorta məbləği kimi nəzərdə tutulur. Bu da işə götürən və işçi tərəfindən hər aya 2% olmaqla ödəniləcək. Digər kateqoriyadan olan şəxslər təqvim il ərzində 120 manat sığorta haqqı ödəməklə il ərzində tam həcmdə tibbi yardım almaq hüququ əldə edəcəklər. Eyni zamanda bunu da xüsusi vurğulamaq istəyərdim ki, xüsusi əsas əhali kateqoriyalarına aid olan pensiyaçılar, 18 yaşına qədər uşaqlar, sosial müavinət alan şəxslər, əmək qabiliyyətinə itirməsinə görə müavinət alan şəxslər, hamilə qadınlar və doğuşdan sonra 42 gün müddətində ki dövrdə olan qadınlar və bu kateqoriya, yəni əhalinin həssas kateqoriyasına aid olan insanlar üçün sığorta haqqını yenə də dövlət öz üzərinə götürür. Pilot layihə artıq Azərbaycanda tətbiq olunur və bu üçüncü ildir ki pilot layihələr davam edir. Pilot Mingəçevir Yevlaxda 17-ci ildə tətbiq edilməyə başlanılıb, yəni icbari tibbi sığortanın tətbiqi Mingəçevir və Yevlaxda başlanılıb və 2018-ci ildə bu siyahıya Ağdaş inzibati ərazisi də əlavə olunub. Xatırladaq ki, mövcud qanun bir çox aspektlərdə dövrün tələblərinə cavab vermədiyi üçün dövlət başçısının təşəbbüsü ilə tibbi sığorta ilə bağlı qanuna əlavə və dəyişikliklər edilməsi barədə layihə irəli sürülüb.